Azərbaycan Prezidenti İlham Əliyev giriş-çıxış və qeydiyyat idarələri arası avtomatlaşdırılmış məlumat axtarış sistemi haqqında əsasnaməyə dəyişiklik edib. Axar Nöqtas xəbər verir ki, dəyişikliyə əsasən bundan sonra Azərbaycan Mərkəzi Bankı banklar haqqında qanunda nəzərdə tutulmuş mərkəzləşdirilmiş kredit reyestrində qeydiyyat alınan şəxslər, daşınar əmlakın yüklülüyü haqqında qanunda nəzərdə tutulmuş daşınar əmlakın yüklülüyünün dövlət reyestrinin aparılması ilə bağlı yüklülük sahibi, borclu və yüklülük verən, icbari sığortalar haqqında qanunda nəzərdə tutulmuş icbari sığorta növlərinə dair bağlanılmış icbari sığorta müqavilələri üzrə sığortalılar, qiymətli kağız bazarı haqqında qanunda nəzərdə tutulmuş qaydada qiymətli kağız mülkiyyətçilərinin reyestrinin aparılması ilə bağlı mülkiyyətçilər, elektron imzalar üzrə sertifikat xidmətlərindən istifadə edən şəxslər, məsafədən maliyyə xidmətlərinin əldə edilməsi üçün müraciət edən şəxslər, vergi, rüsum, gömrük yığımları, icarə haqqı və digər kütləvi xidmətlər üzrə ödənişlərin aparılması, toplanılması və fiziki şəxslər, hüquqi şəxslər və dövlət qurumları arasında hesablaşmaların aparılması məqsədilə özünün yaratdığı informasiya sistemlərində ödəniş aparan və ya qeydiyyata alınan şəxslər ölkə vətəndaşları olduqda şəxsiyyət vəsiqələri üzrə, əcnəbilər və ya vətəndaşlığı olmayan şəxslər olduqda ölkə ərazisində müvəqqəti və ya daimi yaşamaq hüququnu təsdiq edən sənədlər, o cümlədən qaçqın vəsiqəsi üzrə məlumatları giriş-çıxış və qeydiyyat idarələri arası avtomatlaşdırılmış məlumat axtarış sistemindən əldə edə biləcəklər. Xatırladaq ki, indiyə qədər qüvvədə olan əsasnaməyə görə Azərbaycan Mərkəzi Bankı yalnız kommunal, rabitə və digər kütləvi xidmətlərə görə ödənişlərin qəbulu üzrə mərkəzləşdirilmiş informasiya sistemindən qeydiyyata alınan şəxslərin şəxsiyyət vəsiqələri üzrə məlumatları sözü gedən sistemdən əldə edə bilirdi. Azərbaycanla Ermənistan arasında növbəti dəfə əsirlərin mübadiləsi həyata keçirilib. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Rusiya sülh məramları kontingentinin komandanı general-leytinant Rüstəm Muradov bildirib. O qeyd edib ki, yanvarın 28-də Rusiya sülh məramlarının vasitəçiliyi ilə Ermənistan əsirliyində olan bir nəfər Bakıya gətirilib, İrəvana isə 5 əsir qaytarılıb. Türkiyə ilə İranın iki tərəfli əlaqələri və regional məsələlərdə əməkdaşlığı həyati önəmə sahibdir. Axar Nöqtaz xəbər verir ki, bu sözlər Türkiyədə səfərdə olan İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif deyib. Zərif Türk rəsmilərlə tranzit keçidləri və Cənubi Qafqazda daimi sülhün yaradılması məsələlərini müzakirə edəcəyini bildirib. İran Xarici İşlər Nazirliyi rəhbəri bir müddət əvvəl Ərdoğan tərəfindən irəli sürülən 6 tərəfli əməkdaşlıq platforması təklifinin də önəmini qeyd edib. Yeni növ koronavirus epidemiyasının yayılmasından bəri ölkədə heç bir korona xəstəsinin olmadığını bəyan edən rəsmi Pxenyan xarici elm adamlarının yaydığı məlumatlardan istifadə edərək virus əleyhinə öz peyvəndini hazırlamağa başlayıb. Axar Nöqtaz xəbər verir ki, bu iddia ilə İngiltərənin Daily Mail xəbər agentliyi çıxış edib. Yayılan digər məlumata görə Kim Chen'in partiyası koronavirus peyvəndinin istehsalı üçün özəl bir büro yaradıb və peyvənd sınaqlarında virus simptomları olan şəxslərdən istifadə edir. BMT strukturları Azərbaycan və Ermənistanla Dağlıq Qarabağa qiymətləndirmə missiyasının göndərilməsini razılaşdırmaqda davam edir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaharova briefing zamanı deyib. O bildirib ki, Rusiya prosesə beynəlxalq strukturların qoşulmasını faydalı hesab edir. Hazırda Dağlıq Qarabağda və ətraf rayonlarda Beynəlxalq Qırmızı Xaç Komitəsi fəal işləyir. BMT-nin xüsusi agentliklərinə gəldikdə, BMT rəhbərliyi Azərbaycan və Ermənistan tərəfi ilə təmasdadır və Dağlıq Qarabağa komplekt qiymətləndirmə missiyasının göndərilməsinin şərtləri razılaşdırılır. Maria Zaharova əlavə edib ki, Rusiya BMT-nin Bakı və Yerevanla humanitar yardım məsələlərində əməkdaşlığını dəstəkləyir. Müdafiə Nazirliyinin Silahlı Qüvvələrinin Baş Qərargahının sabiq rəisi General Polkovnik Nəcməddin Sadıxovun oğluna məxsus şirkətin dövlət büdcəsinə böyük həcmdə vergi borcu var. Pravda Nöqtaz xəbər verir ki, 20 oktyabr 2010-cu il tarixində dövlət qeydiyyatına alınan və Nəcməddin Sadıxovun oğlu Məhəmməd Sadıxovun təsisçisi olduğu Keystone MMC-nin dövlət büdcəsinə 636.522 manat vergi borcu var. Məlumat üçün bildirək ki, nizamnamə kapitalı 100 manat olan Keystone MMC-nin rəsmi web səhifəsində şirkətin beton bloklar, yerdaşı, səkidaşı, qazondaşı, pləkanlar və digər məhsullar hazırladığı göstərilib.
Baş ofisi Azuri Biznes Mərkəzində yerləşən Keystone MMC-nin beton blokları istehsal edən zavodu Müşbuqabad sahil yolunun 6-cı kilometrində fəaliyyət göstərir. Onu da bildirək ki, Nəcməddin Sadıxovun oğlu Məhəmməd Sadıxov əvvəllər Bakı Şəhər Vergilər Departamentinin reis müavini, 2015-2016-cı illərdə isə Vergilər Naziri Fazil Məmmədovun müşaviri olub. Məhəmməd Sadıxov eyni zamanda 2009-cu ildə qardaşı Hüseyn Sadıxovla birgə Keystone MMC-nin eyni ünvanda yerləşən daha bir şirkəti Magus MMC-ni təsis ediblər. Ermənistanın paytaxtı İrəvanda müxalifətin mitingi keçirilir. Publika.az xəbər verir ki, etirazçılar əvvəlcə Azadlıq meydanına toplaşıb, daha sonra Baş Prokurorluğun binasına doğru yürüş edib. Baş nazir Nikol Paşinyanın istifası tələb edilən mitingə yüzlərlə insan qatılıb. Mitingin təşkilatçılarından biri rejissor Aşıq Zakaryan müharibədə dövlətə xəyanət olduğunu və günahkarın cəzalandırılmalı olduğunu söyləyib. İnsanların bu səlahiyyətlilərə qarşı üsyan etmək, konstitusiya hüquqlarından istifadə etmək haqqı var. Zakaryan həm də vəzifəliləri 2020-ci ilin fevralından bəri koronavirusla bağlı məlumatları gizlətməkdə günahlandırıb. Miting zamanı vətənə xəyanət və vəzifə səlahiyyətlərindən sui-istifadə ilə bağlı qanunlardan parçalar oxunub. Xatırladaq ki, Qarabağla bağlı üç tərəfli bəyanat imzalandıqdan sonra Ermənistanda başnazir Nikol Paşinyanın rəhbərliyi etdiyi hökumətin istifası tələbi ilə etiraz aksiyaları başlayıb. Azərbaycan, Rusiya və Ermənistan başnazirlərinin müavinləri yanvarın 30-da Moskvada görüşəcəklər. Yeni Sabah.az xəbər verir ki, görüşdə biri Naxçıvan Azərbaycanı, digər Ermənistanı Rusiyaya bağlayan iki dəmir yolu layihəsi müzakirə ediləcək. Rusiya Elmlər Akademiyasının baş elmi işçisi Viktor Nadendrayevski Sputnik'a açıqlamasında bu layihənin reallaşmasının yalnız Azərbaycan və Ermənistana fayda gətirməyəcəyini, ümumilikdə bütün bölgənin inkişafına töhfə verəcəyini söyləyib. Azərbaycanın Naxçıvanla əlaqəsinin bugünə qədər yalnız İran ərazisi və ya hava yolu ilə həyata keçirdiyini xatırladan Nadendrayevski birbaşa quru əlaqəsinin Bakıya faydalı olacağını qeyd edib. Bu layihə həm də Ermənistanın xeyrinədir. Rusiya və Ermənistan arasındakı yolların Azərbaycan üzərindən yenidən açılması son dərəcə vacibdir. Çünki bu Gürcüstan ərazisindən keçən və açılması planlaşdırılan magistral yollardan fərqli olaraq daha etibarlı yoldur. Gürcülərin Abxaziya yolundan istifadə edilməsinə mane olması, Ermənistanın ixracat və idxalının qarşısını ciddi şəkildə alırdı. Buna görə də açılacaq dəhlizlər həm Ermənistanın inkişafına kömək edəcək, həm də transit haqqı, xidmət işçiləri və bir çox digər məsələlərə görə Azərbaycan üçün son dərəcə faydalı olacaq. Bu ölkələrdə məşğulluğun artmasına və ümumilikdə bölgə iqtisadiyyatının aktiv inkişafına kömək edəcək. O, bu xətlərin Türkiyəyə də fayda gətirəcəyini söyləyərək, Türkiyənin Ermənistan üzərindən Türk dünyası ilə birbaşa quru əlaqəsinin bərpa edəcəyini bildirib. Böyük bir işə başlayırıq. Məsələnin kommersiya hissəsi bu dəhlizlər vasitəsilə yönəldilən yük trafikindən asılı olacaq. Düşünmürəm ki, Qafqaz ölkələrinin infrastrukturu bu cür yük trafikinə tamamilə hazırdır. Bu mənada xüsusən də Ermənistanın durumu yaxşı olmaqdan çox uzaqdır. Ayrıca çox güman ki, Ermənistan dəmir yolları tikməyə pulu da yoxdur. Bildiyim qədər əvvəllər dəmir yolları var idi, amma indi reislər bir çox yerlərdə sökülüb. Rayevski qeyd edib ki, layihələrin həyata keçirilməsi və gələcəyi müvafiq tərəflərin davranışlarından asılıdır. Bu layihənin uğurlu olmasının şərtlərindən bir tərəflərin öhdəliklərinə riayət etməsidir. Marşrutların gələcək inkişafı bir çox cəhətdən onların təhlükəsizliyindən asılıdır. Hesab edirəm ki, bu məsələni də həll etmək mümkündür. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Gənirə Paşayeva Vətən Müharibəsinin şəhidi, Füzuli rayon 3 saylı Uşaq Musiqi Məktəbində tar müəllimi olmuş Toğrul Hacıyevin atası Rüfət Hacıyevlə Mədəniyyət Komitəsində görüşüb. Axar.az xəbər verir ki, millət vəkili şəhid mədəniyyət işçisinin ailəsinin qayğıları ilə maraqlanıb, ürək sözlərini bölüşüb. Siz vətən uğrunda mərdliklə döyüşərək öz canını fəda etmiş əsgərimizin atasısınız. İşğalçı düşmən üzərində qələbə münasibəti ilə təbriki ən çox siz şəhid valideynləri haqq edirsiniz. Biz sizə çox minnətdarıq. Şəhid əsgərinizin ruhu qarşısında dərin ehtiramla baş əyirik, millət vəkili bildirib. Qeyd olunub ki, Toğrul Hacıyev vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Şəhid mədəniyyət işçisinin atasına Mədəniyyət Komitəsi adından məktub təqdim edilib.